Size de buradan ilan edeceğim. Buradan özür istedim. Buradan Zahşir Qarulova da deyirəm. Zahşir Qarulova. Mən səni tanımıram. At çəkə bilmərəm, ancaq kimsə məni idarə edə bilməz. Mən idarə olunacaq kişinin oğlu, nəvəsi deyiləm. Zakir Qaralov, mən səni də bağışlayıram. Bu sözləri mayın 28-də əfvə düşərək azadlığa buraxılmış iş adamı Şəms Səməzadə müsahibəsi zamanı bildirib. Qeyd edək ki, yerli mətbuatda Şəms Səməzadənin həbsinin ifarişçisinin sabiq baş prokuror Zakir Qaralov olduğu bildirilir. Mən əfv olunmağımın 90% gözləmirdim. Çünki müəyyən qara qüvvələr var idi. Mən ad çəkə bilmərəm. Çünki orada olmamışam. Mən belə bir adamam ki, belə bir şəxsiyyətəm ki, kimsə məni idarə edə bilməz. Çünki mən idarə olunacaq nəslin, kişinin nəvəsi, oğlu deyiləm. Mənim öz ağlım var, öz dərəkam var. Məsələn, mən sizə bir şey qeyd edeyim ki, mən Şəmsi Səmədoğlu olaraq heç bir partiyanın üzvü deyiləm. Biz Yeni Azərbaycan Partiyasının üzvü deyiləm və olmaqla fikrində deyiləm. Ancaq mən iş adamıyam, iş adamı. Mən Türkiyədə yetişmiş, Londonda yetişmiş, ulu öndərimiz tərəfindən yetişdirilmiş bir iş adamıyam. Kim deyirsə ki, ulu öndərin mənim tutulmasında əli var, tamamilə yanlışdır, tam yanlış söhbətdir. Belə bir şey mümkün deyil. Ulu öndər şəxsən öz xeyir duasında məni göndərib, İrşad Əliyev bugün hal-hazırda sağdır, durur. O da şahid deyə bilər, sözümü təsdiq edə bilər ki, o kişi ilə bərabər arxa skameykada Sabir Vəliyev ilə mən oturmuşam, İrşad Əliyev oturub, qabaqda da bizim hal-hazırki prezidentimiz, birinci xanımımız, eyni uçaqda biz Londonda olmuşuq. Londonda Azərbaycan bayrağını hal-hazırki möhtərəm Müzəffər Ali Baş komandanımız mənə həval edirdi. Mən çox təsirləndim. Döyüşdə 4 dəfə müraciət elədim. Mən də gedim döyüşüm. Mən də şəhid olum. Mən etibardan Səbuhidən, mən digər mənim doğmalarımdan artıq deyiləm. Səbuhi mənim rəhbərim altında ilk olan şəhiddir. Etibar mənim əlimdə böyümüş doğma əmim oğlu və qardaşımdır. Ən yaxınlarındakını tanıyaraq, ən doğmalarımı tanıyaraq. Elə insanlar xəyanət elədi ki, mən təsəvvür edə bilmirəm. Yenə də onları mən bağışlayıram, Allaha həval edirəm, onların heç birindən mən adlarını belə çəkmək fikrində deyiləm. Sizə də buradan elan edirəm. Buradan özür istəyirəm. Buradan Zakir Qarulova da deyirəm. Zakir Qarulova. Mən səni tanımıram. Sən elədin, elədin. Amma mən sənin əməllərinə qarşı Həzrət Əlinin kəlamınla cavab verəcəm. Dövlətimə, prezidentimə xidmət edərək. Göygöldə, Kəlbəcər mahalında quruq yaratmaqla Əvəz Zeynalın dediyi kimi çılçırağvan eləyərək 23 ildə sən Azərbaycana nə qədər zərbə vurduğunu o cürə sübut edəcəm.